Mən artıq Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksininin effektivliyi haqqında məlumat vermişdim, amma yenə təkrarlayıram. Bu çox effektiv bir vaksindir. Ənənəvi formada hazırlanmış bir vaksindir. İnaktivasiya olunmuşdu və tam təhlükəsizdir. Biz artıq öz statistikamızı bugün sizlə paylaşdıq. Mənə elə gəlir ki, bu yetəri qədər informativ bir məlumat idi və qeyd edək ki, əksəriyyət kütləvi halda Azərbaycanda vurulan vaksinlər məhz Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksinləridir. Eyni zamanda biz hər zaman vurğulamışıq, Azərbaycanda Pfizer vaksini də var, AstraZeneca vaksini də var, Sputnik V vaksini də var. Bütün informasiya mediada var, mövcuddur. Yəni, istədiyiniz vaksini seçə bilərsiniz və vurdura bilərsiniz. Amma sizin qeyd etdiyiniz Coronavac effektiv deyil, ona görə Pfizer vurulur, üçüncü doza. Bu tamamilə yanlış bir yanaşmadır. Xeyr, ona görə o tövsiyə olunmur. Bu vaksinlər fərqli platformalarda hazırlanmış bir vaksinlərdir və fərqli təsir mexanizmlərinə, fərqli hüceyrə səviyyəsində təsir mexanizmlərinə malikdirlər. Bu baxımdan tövsiyə olunur ki, iki doza Coronavac alandan sonra mən bayaq qeyd etdiyim kimi də immunitetin müddətini daha da uzatmaq, daha da müddətini daha da qüvvətləndirmək üçün Pfizer-ı tövsiyədir. Bu sadəcə bir tövsiyədir.